8 may tarixində gecə saatlarında jurnalist Aytən Məmmədova yaşadığı binanın liftində naməlum şəxs tərəfindən hücuma məruz qalıb. Sözü gedən şəxsinin onun arxasınca liftə daxil olaraq jurnalistin bıçaq olduğunu ehtimal etdiyi hansısa kəsici deşici aləti onun boğazına diriyərək azyaşlı övladı ilə hədələdiyi bildirilir. Aytən Məmmədova məsələnin detalları barədə özü müsahibə verib. O, bu hadisəni birbaşa şəxsi ilə deyil, jurnalist fəaliyyəti ilə əlaqələndirir. Təfərrüatları jurnalistin öz dilindən eşitək. Hadisə mayın 8-də gecə saat 12-yə qalmış təxminən 10 dəqiqə baş verib. Onu da dəqiq saatini mən bilmirəm. Yəni, yoldaşım artıq Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə zəng vuranda saata baxmışdı. Ona əsaslanıb deyirəm ki, 12-yə qalmış baş verib. Həmin vaxt mən rəfiqəm dildən gəlirdim. Taksi evin binanın yanında saxlamışdı. Binanın təxminən 1-30 metrliyində düşüb bloka daxil olmuşdum. Lifti çağırmışdım. Deməli, lift yuxarı mərtəbədə idi. Onun gəlməyini gözləyəndə bir başqa bir nəfər yaxınlaşdı. Yəni, bu cür hadisələr tez-tez olur. Çünki 9 mərtəbəli binadır, mənim yaşadığım bina. Orada bir lift var. Təbii ki, biz tez-tez olur ki, bir liftdə qonşular, bir neçə qonşu eyni vaxtda biz qalxıb və yaxud da düşürük. Mən də düzü biz bu mənzildə 10 ildir yaşayırıq. Amma mən məsələn buradakı biz 7-ci mərtəbədə yaşayırıq. Amma 8-ci özümüzün yaşadığı 7-ci və 6-cı mərtəbə, bir də 5-ci mərtəbədəki qonşulardan başqa demək olar ki, digər qonşuları tanımıram. İndin özündə də tanımıram. Hə, bəzilərini üzdən tanıyıram. Yəni, bilirəm ki, bu binada onları görmüşəm. Amma konkret kim hansı mərtəbədə yaşayır, onu deyə bilmərəm. Nizən elədim ki, yəqin yaxınlaşan adam da bu binaya gələnlərdəndirmi, ya bu binada yaşayan, ya və yaxud da kimisə yanına gələnlərdəndirmi, bir o qədər fikir vermədim. Mən liftə daxil olanda həmin şəxsə daxil oldu mənimlə bərabər və dediyim olay da liftin içində baş verdi. Liftin qapısı bağlandıqdan sonra mən öz yaşadığımız mərtəbənin, 7-ci mərtəbənin düyməsini vurdum. Liftin qapıları bağlandıqdan sonra həmin şəxs mənim arxamda dayanmışdı. Çünki bizdə lift çox balacadır, yəqin ki, siz özünüzdə gördünüz. Və liftin düymələri sağ tərəfdədir. Həmin düymələri basmağı istəyir-istəyirsəməz həmin tərəfə çevrilməli olursan. Mən o tərəfə çevrildim, həmin şəxs də mən arxa tərəfimdə dayanmalı oldu. Maraqlıdır ki, həmin şəxs heç bir düyməni vurmadı. Lift artıq hərəkətə başladı, daha doğrusu qapılar bağlanandan sonra və bağlandı və artıq hərəkətə başlayırdı. Əl atdı, birinci çənəmi sıxdı. Bir əli ilə çənəmi sıxdı möhkəm. Digər əli ilə də mən zənn edirəm ki, bıçaqdır. Amma polislər məndən izahat alanda dedi ki, sən bıçağı gördün, bəlkə bıçaq deyildi, başqa bir kəsici aləti idi. Mən bıçağı görmədim, çünki dediyim kimi də bir əli ilə tutub, çənəmlə belə tutub gücü ilə sıxır. Başım yuxarı, mən görə də bilməzdim. Kəsici, deşici alət olsun. Onunla qaldırmışdı, belə burdan bir deşik də yaranıb. Boğaz nahiyyəmdə, bu hissədə və müəyyən hədələyici ifadələr səsləndirdi. Qızımla bağlı bir xoşa gəlməz, ədəbsiz ifadələrlə hədələyici fikir səsləndirdi. Konkret olaraq bu məsələ ilə bağlı nəsə yazma deyə bir fikir olmayıb. Amma ümumilikdə bilirsiniz, mənim kimsə ilə nə ədavətim, nə düşmənçiliyim yoxdur. Şəxsi zəmində olduğunu qətiyyən düşünmürəm. Yəni, bu baxımdan istisna edirəm ki, bu mənim şəxsi müstəvidə baş verdiyini tamamilə istisna edirəm və düşünürəm ki, bu sırf peşə fəaliyyətimlə bağlıdır. Bir mənalı demək ki, bunu dövlət orqanının hansısa nümayəndəsi eləyib və yaxud da
bunu hansısa başka bir şəxs eləyib. Bunu mən düşünürəm ki, əlimdə hansısa bir tutarlı fakt olmadan, yəni hansısa fikir səsləndirmək doğru olmazdı və bu məsuliyyətsiz bir açıqlama olardı mənim tərəfimdən. Ona görə də bu haqda heç bir fikir səsləndirmək istəməzdim. Çünki belə deyək, ola bilər ki, mən hansısa bir qurumu və yaxud da hansısa bir şəxsi ittiham eləmiş olaram. Amma son nəticədə və mən özüm də yanıla bilərəm. Və elə bir hal ola bilər ki, həmin o qurumu və ya həmin şəxsi zərbə altında qoymaq məqsədilə başqa bir yəni belə deyək, başqa bir istiqamətdən törədilmiş ola bilər. Yəni mən 20 ildən artıqdır jurnalistika sahəsində fəaliyyət göstərirəm. Bu müddətdə jurnalistlərə qarşı törədilmiş bir çox cinayətlər, bir çox hücumlar, hədələr və s. hallar olub və onlar yeri gəlmişkən onu da deyim ki, mən güman edirəm ki, əgər bu cinayətin arxasında xüsusi bir tapşırıq yoxdursa və öz fəaliyyətdirsə bu cinayət və hüquq mühafizə orqanları onu tapmağa çalışacaqlar. Və bu gün mən Bakı Şəhər Baş Polis İdarəsində rəis müavini ilə görüşdə olanda da mənə bildirildi ki, nazirliyin rəhbərliyi səviyyəsində tapşırıq verilib ki, dərhal araşdırmalar başlansın, nə tədbir lazımdırsa dərhal görülsün və mütləq tapılsın. Mən də ümid etmək istəyirəm ki, və deyilənlər reallaşacaq. Mən Nərmin işi ilə bağlı olduğunu da istisna etmirəm. Bu versiyalardan biridir və kifayət qədər də ağırlıq basan versiyadır bu versiya. Hətta digərləri ilə müqayisədə daha çox ağırlıq basan versiyadır. Və Aynur mənim rəfiqəmdir və Aynurla da mən müəyyən fikirlərimi bölüşmüşəm. Və Aynur o məsələdə haqlıdır ki, Nərmin olayı ilə bağlı məndə hələlik açıqlamadığım və ümumiyyətlə ictimaiyyətə açıqlanmayan, amma bu olaya görə həbsdə olan ilkinin təqsirsizliyinə dəlalət edən faktlar var. Ki hələ ki yəni yeri gəlməyib deyə hələ ki açıqlanmayıb. Və son olaraq onu da qeyd edeyim ki indiyə qədər də Nərmin olayı ilə bağlı açıqlanan faktların da bir çoxunu ictimaiyyətə yəni sir deyil ki yəni təvazökarlıqdan uzaq olsa da yəni məhz mən açıqlayırdım. Yəni, o da təkcə mənim xidmətim deyildi. Mən sadəcə məhkəmələrdən bu iş üzrə məhkəmədən reportajlar hazırlayırdım və onun sayəsində olurdu. Yeri gəlmişkən, bu işlə bağlı sonuncu məhkəmə iclasında İlkin Süleymanov ifadə vermişdi, təqsirləndirilən. Həmin ifadəsində o işgəncələrdən danışmışdı həm də. O işgəncələrdə Otovuz rayon polis idarəsində ona necə elektrik cərəyanına qoşulması və s. bu haqda danışarkən o bir sıra yüksək vəzifəli şəxslərin adlarını çəkmişdi. Orada prokurorluğun generalı və s. adlarla yanaşı, həm də Tovuzun o vaxtki polis rəisinin müavini hazırda isə Yevlaxın rəis müavini olan Şahlar Cəfərovun adını çəkmişdi. Bu, həmin Şahlar Cəfərovdur ki, onun adı Nardaran hadisələri ilə bağlı məhkəmə proseslərindən
ictimaiyyətdə tanış idi. Bu həmin Şahlar Cəfərov idi ki, Elgiz qəhrəman, ictimai fəal. Onun işindən ictimaiyyətdə tanış idi. Məsələn, o Şahlar Cəfərovla bağlı çox dəhşətli işgəncələrdən danışırdı. Həmin o Şahlar Cəfərovla bağlı dəhşətli işgəncələrdən Talib Bağırzadəgil danışırdı. Mən son yazılarımda məhz bu haqda da yazmışdım. Mən indiyə qədər şəxsimə yönəlik ciddi təhlükələrlə üzləşməmişəm, şəxsimə yönəlik. Məsələn, mən bu baxımdan yalan danışmaq istəmərəm də. Düzdür. Yəni mənim işlədiyim Azadlıq qəzetinə qarşı elə bir təzyiq forması olmayıb ki, həmin o Azadlıq qəzeti üzləşməsin. Və yaxud da eləcə də mən 15 il Azadlıq qəzetinin əməkdaşı olmuşam. Eləcə də sonradan əməkdaşlıq etdiyim digər media orqanları. Amma sırf özümə qarşı, şəxsimə qarşı hücumlar və s. məhkəməyə çəkilmələr filandan danışırıqsa, mənə qarşı olmamışdı. Amma görünür ki, növbə mənə də çatdı. Dünən bizə lap əvvəl biz 102 qaynar zəng mərkəzinə zəng eləyəndən dərhal sonra bir təhqiqatçı gəldi əvvəlcə polis bölməsindən. O görünür sıradan bir küçədəki bir dava zənn edilmiş kimi yanaşırdı məsələyə. Onun yanaşması təxminən belə idi ki, əşi sən kimsən ki, yəni kimsə sənə nəsə eləsin. Bilirsiniz, kaş ki elə bizə məhz bu cür yanaşaydılar ki, jurnalist kimdir ki, ona kimsə nəsə eləsin, yaxşı mənada. Amma məsələ ondadır ki, bizə pis mənada o cür yanaşırlar. Jurnalist kimdir ki, o istədiyini yazsın? Yəni, onun ağzı nədir ki, istədiyini yazsın? Yəni, bu mənad. Halbuki Azərbaycan konstitusiyasında da söz və ifadə azadlığı öz əksini tapıb. Mən bu hadisədən təxminən bir ay, bir 40 gün olar. Bilmem, bəlkə də dəqiq tarixi hatırlamıram. Öncə bir zəng olmuşdu. Axşam saatları idi. Götürdüm, telefonu mən götürmüşdüm. Bir təhqiramiz tonda, yəni təhqiramiz ifadələrlə susmağı tələb edən bir cümləlik, bir hədələyici xarakterli bir susmağı tələb edən bir kişi səsi idi. Əhəmiyyət vermədim düzdür. Amma bu barədə mən bir müddət sonra Rüfət Səfərova danışmışdım. Rüfət Səfərovla söhbətdə, bir də həmkarım İlkin Muradovla söhbət əsnasında ona da demişdim. Rüfət Səfərov təklif elədi ki, bəlkə bu barədə müraciət eləyək. Elə danışdıq, sonra qaldı. Dünən bu hadisədən sonra bir mesajlara baxdıq öz aramızdakı. Sonra gördüm ki, mayın 4-də olub aramızda bu söhbət, ikinci söhbətdən söhbət gedir. Mayın 4-də mənə yazıb ki, Aytən xan, o cür zənglər yenidən gəlirmi? Gəlirsə, mən bu barədə Bakı Şəhər Baş Polis İdarəsinin rəhbərliyinə məlumat verim, məsələ araşdırılsın. Yazdım ki, çox şükür ki, daha gəlmir də belə zənglər. Yəni, bir dəfə olmuşdu. Yəni, ciddi önəm verməmişdim. Yəni, əhəmiyyət verməmişdim. Ona görə fikirləşdim ki, yəni, mənasız bir şeydir də. Daha, yəni, şəxsən mənim özümdən soruşursunuzsa, mən yəqin ki, özüm daha diqqətli davranacağım. Ən azı yaxın müddətdə tək çıxmamağa çalışacağım. Yəni, ən azı yaxınlarımla və yaxud dostlarımla olmağa çalışacağım birlikdə. Və yaxud uşağımı tək qoymamağa çalışacağım. Şübhəsiz ki, davam edəcəm.
Sadece bir qədər fasilə verməklə, çünki həqiqətən səhhətimə təsir göstərib baş verənlər.